Dostlar, tanıyaq sizi. Səndən başlayaq. Adın nədir? Əli, familiyam Basladı. Əli, neçə yaşın var? 11. Bugün bizə hansı ifaları təqdim edəcəksən? Gülə-gülə. Gülə-gülə. Necə hazırlaşmısan? Əla. Əla. Çətin gəlmir ki sənə ümumiyyətlə məşqlər? Xeyr. Həm də orta məktəbdə oxuyursan da, düzdür? Orta Bəli. Məktəbdə neçənci sinifdə oxuyursan? 4. Dostlar, gəlin Əlinin ifasında vaxt itirmədən Gülə-gülə xalq mahnısını dinləyək. Çox gözəl təqdim elədin ifanı.